Yəni bir də Sara xanım, siz belə bir fikir bayaq dediniz ki, plakatları yazanda gəlib məndən soruşardınız. Orada bircə dənə, bir dənə xanım, heç onu tanımıram, istəyirəm əvəzən istəyirəm yazmışdı. Onu da bilərək yazmışdı. Sektor uşağı dili ilə yazmışdı. Rep dili ilə yazmışdı. Başa düşdünüz necə? O da bilir ki, istəyirəm necə yazır. Mənim plakatımda isə heç bir hərf səhv falan yoxdur. Mən filologiya bitirmişəm zaten. Və Sara xanım, siz deyirsiniz ki, gəlib mənə məsləhətləşərsiniz plakatı. Sara xanım, siz bizim nə başçımız deyilsiniz, nə feminist deyilsiniz. Ziyalı ola bilər söz mövqeyinizdə. Amma bizim öz belə pis çıxmasın, bizim də bir içimizdə sizin bir yerdə var. Xeyr, bizim başçımız yoxdur. Mən özüm cəmaata başçılıq edirəm. Heç kim mənə başçılıq edə bilməz. Aysa xanım, belə bir şeylər var. Görsüz qəbul etmişsiniz. Sadəcə olaraq, əgər bir iş görürsünüzsə, ağıllı hərəkətləmək lazımdır. Təşkilat axı başı pozulmaz kütlə olaraq. Təşkilatımız yoxdur. Biz təşkilatlanmışıq. Təşkilat qurmaq başqa şeydir, təşkilatlanmaq başqa şeydir. Əgər bu gün biz 100 nəfər ora çıxıb bir yerdə bir-birini tanımayan adamlar qol-qola girib, ki, çoxu mən tanımırdım, bir-birimizi qoruyursa, polisin əlindən neçə nəfər almışıqsa, deməli, biz təşkilatlanmışıq. Biz amma təşkilat qurmaq. Polis çox centilmencəsinə davranırdı. Xeyr, polis nə edirdi? Zorakılıq kamera... Xeyr, xanım, kamera orada çəkirdi, görürdü kamera o bir tərəfdədir, ayağımızı arxadan bizi vururdu, yıxırdı yerə, təpihləyirdi, sonra yalanan kamera çəkən kimi durguzurdu ki... Sizin zədəniz var, polis deyir, sizin var, var, prosto... Buralarımda falandı da, yəni varımdı. İyi mənim saçımı arxasından tutdular, belə çəkdilər yerə. Qəşən yıxıldım, 4 dəfə yıxıblar. Nə vaxt özümə baxıram mitingdə, yerdə sürünürəm, cəmaat üstündən kəsir. Demək ki, ictimaiyyətin rəyi, fikri, münasibəti, qonşunun münasibəti, nə bilim, qeyrilərə münasibəti, fikri sizin üçün önəmli deyildi. Əsas fikir, yəni o ictimai qınaq, ay bu qonşu qınağı, ay qaynanam, qaynananız varmı? Baldızınız var mı? Gəlin belə münasibət. Şəxsi şeylər mənim öz ailəmdə istəyir başqa ailə, o, bu, fərqi yoxdur. Mən özümü qəbul etdirmişəm hamıya. Ham məni olduğum kimi qəbul edir. Mənim ətrafımda olan hamı məni olduğum kimi qəbul edir. Və bilirlər ki, mən... Çox xanımlar sizin kimi olsun, sizin kimi düşünsün. Vaxtı var, hər şeyin vaxtı var. Bir neçə müddət keçəcək 20 il sonra. Mən dünən seks inqilabının başlanğıcını qoydum. Cüneyn Mövlud çox qəşən yazmışdı. Azərbaycanda heç kim mənim qədər cəsarətli olub o plakatdan ora çıxa bilməzdi. Hətta feministlərin çoxu birinci şoka düşdülər, sonra təbii ki, feministlər mənim tərəfimi saxlayacaq da. Yəni, başqa bir şey yoxdur. Bu cəsarətdir, yoxsa mənasız avanturadır? Yox, cəsarətdir. Təsir, bunu cəsarət edir. Sizin üçün mentalitet nədir? Bax, bizim üçün açıqlama verin də. Mentalitet nədir sizin üçün? Siz ki, bax, çılpaqlığının hər şeyi qoymuşsunuz ortaya. Deyirsiniz ki, bu belə ola bilər, mən kimsə xoşuma gəl. Ola bilər sizin bir gündə hansısa bir toya getmişsiniz, üç kişi birdən xoşunuza gəldi. Çünki kimləsə yatmağım necə böyük dərd oldu, Sara xanım. Bax, məsəl sizin ki, mentalitet nə deməkdir? Bax, Azərbaycan qızsız da, indi bax, hər birimizdə bir sivil var. Məsəl, mənim özümdə bəzən elə fikirlər, hərəkətlər olur ki, mən deyərdim, heç qəribdə Avropada yoxdur, amma içərimdə böyük bir şərqlik var, müsəlmançılıq var. Mən Azərbaycanlı qızıyam. Məsəl, o müəyyən mental şeylər var da, onları qoruyuram. Yaxşı, sizin ki, nədir mental? Bax, mental dəyər nədir? Yoxdur. Biz dəyəri olmayan cəmiyyətdə. Sizin evladınız olan dəyər yoxdur, feminist dəyər var. Demirsiniz dəyər olan cəmiyyət. Mənim feminist dəyərim var. Müqayisə edin, müqayisə edin ki, feminist dəyər nədir, mental dəyərlərimizdədir. Qoyun ki, bu izləyicilərimiz görsün ki, bu dəyərlər nədir bizim üçün? Sara xanım özü jurnalist olduğuna görə o gözəl maraqlı suallar verir deyə mən müdaxilə eləmirəm. Yox, yox, xoşdur, buyurun, buyurun, yəni maraqlı gedir, buyurun. Aha, yəni sizin elə sualınız mənim ürəyimdən keçən suallardır, Sara. Feminizm heç bir əxlaq qayda qanununa riayət etmir. Adi sizin bu dəqiqə mənə burada deməyiniz ki, feministlər fahişədirlər. Feministlər sadəcə bu sözə gülərlər. Çünki feministlər... Yox, Sara xanım dedi bayaq ki... Yəni, satmaqda deməkdə... Belə, bilirsiniz necədir? Siz elə izah elədiniz ki, sizin izahınızdan sonra mən bu ifadəni işlətmə qərarına gəldim. Siz dediniz, bax, budur, budur, budur. Mən də dedim ki, bəlkə Aysel xanım, deyək ki, düzdür, siz məni qınaya bilərsiniz, nə edə bilərsiniz, siz mənə yaxşı izah edə bilmədiniz. İzləyicilərimizə izah edə bilmədiniz. Mən dedim, müqayisə elədim, dedim, feminist fahişə. Mən eyni nəzərdə tutdum. İndi siz də aydınlıq gətirin də. Mental nədir? Bax, feministin mentalı nədir? Bizim mentalı. Feministlərin mentalı yox deyim, feministlərin dəyərləri var. Hə, mental dəyər nədir? Mental deyil dəyərlər. Mental deyil, düşüncə də, düşüncə də. Yəni, belə deyim də, feminizm heç bir əxlaq, patriarxal sistem tərəfindən qoyulmuş heç bir qayda qanuna, əxlaqa tabi olmur. Sizin üçün əxlaqlı olan şey, mənim üçün mən o dəyəri əzib keçirəm. Və 20 il sonra da, bugün mən sizi dəyişə bilməyəcəm, amma
2000-ci illərin nəsləri dünən mənə nə qədər antireklam elədilər, nə qədər adamlar paylaşdı. Amma antireklamın içində bir reklam var. Mən heç birinə baş qoşmadım. Hətta Tolik de nədir? Belə bir adam var imiş. Mən dünən tanıdım. Tarix Əliyev. Nəsə veriş yapar. Gizgizi belə bozbaş bir dənə veriş yaparan adam durub özünə baxmaqdan məni dönür. Xanım, birinci o gizgizi veriş aparmır. Uzun illərdir o aparıcı. Ona görə veriş yapar. Lider televiziyasında olub. O təzə rəhbərlik gəlib. Təbidir ki, təzə rəhbərlik gələndə yeni layihələr tələb edir. Nəsə, mən bir dənə sözü siz o aparıcıdır. Həm də yaşda sizdən qat-qat sadəcə insanlara yaxşı, mənim üçün dünyada yaxşı və pis insanlar var. Yaxşı, kiçik, böyük söhbəti yoxdur. Mən burada o söhbəti eləyə bilmərəm ki, sən yaşlı kişisən, ged o tərəfdə əyləş. Və yaxud da ki, sən yaşlı kiçiksən, nə bilim, get mənə su gətir. Yaxsa, aa, o böyükdür, o böyükdürsə, ona qalsa SSR dövründən qalmış o qədər böyüklər var ki, dırnaqarası böyüklər. Mən onların heç birini qəbul edəmirəm. Ki, eləcə də bu gün burada oturub debat edirsə, deməli, birbirimizin fikrini qəbul edəmirəm. Siz yaşlı böyük ola bilərsiniz ki, mən nə varsa daha da yaşlı böyük olasınız. İndi, yəni, hər şey yerindədir. Yəni, 70-80 yaşınız olar, mən avtobusa nə vaxtsa minsəm, sizi görsəm, mən sizi əyləşdirərəm. Bəli, bəli. Siz insanlara, insanları elə bir şeyə cəlb etmək istəyirsiniz ki, böyük bir kütlə yaratmaq istəyirsiniz ətrafınızda. Amma ifadələriniz, bax, adi televiziyada, adi siz izləyicilərlə o terim davranmağı bacarmırsınız. Yəni, o yerində işlədin ki, onu qazana biləsiniz. Mən inanmıram ki, siz qazana biləsiniz və deyirsiniz ki, vaxt gələcək, insanlar mənə dəstək olacaq. Hansı insanları? Əlbəttə, sizə dəstək kimdir? Tutaq, mən sizə dəstək ola bilmərəm. Bu xanım da ola bilməz. Burada əyləşən, mən baxıram, 3-4 nəfər burada əməkdaşlar əyləşib. Onlar da bizi kənardan izləyir. Mən düşünürüm ki, onlar da sizə dəstək olmayacaq. Sizə dəstək ancaq sizi kimlər olacaq? Bəli, onların düşüncəsi bilirsiniz nə qədər aşağıdır? Aşağı deyil, hamısı savadlı, neçə ölkə gəzmiş, neçə dil bilən, nə bilim, QHT sədrlərinə qədər var, rəhbərlərə qədər onlar var. Heç bir kariyerə qura bilməyib, onlar heç ailədə uğur qazana bilməyib, onlar sevilə bilməyib, sevə bilməyib, evladları yoxdur. Bax, bu adamlar, bəli, gəlir sizin təşkilatın üzvü olur. Komünist pul tapana qədər, feminist ər tapana qədər. Mən çoxları da evlidir bizim feministlərdən və ər tapmışıq. Nə oldu ki, yəni feministlərdən? Və siz nə düşünmürsünüzmü ki, qadının ən böyük xoşbəxtliyi o ailədir. Bax, Azərbaycan qadının ailə, uşaqlar, sevgi, səadət, o isti ailə ocağı ki var, o ən böyük səadətdir. Niyə ər olan bir qadın kənarda dəyişik bir münasibətlər, tez-tez kimisə xoşuna gəlmək, kimisə onun xoşuna gəlsin və belə deyək də qeyri-rəsmi münasibətlər axtarsın. Bax, ailəli olan qadın bu nəyə görə? Xanım, siz deyirsiniz ki, qadının ən böyük xoşbəxtliyi ailədir. Əsrlər boyunca, aha, sizin üçün odur, bir də mən də fikrimiz ailəm. Əsrlər boyunca qadınların başını belə pış-pışlayaraq, sən çiçəksən, sən anasən, sən gülsən, şokolad qarabqasan, ay məməzim deyə-deyə evdə otuzdurdular. Tək Azərbaycanda yox, bütün Avropada hər yerdə. Qadın evdə oturdu, ki, qoy kişi pişi kimi məni sığalasa, ay Allah, mənə şirinəm. Oturdu evdə uşaqlarına baxdı, düzdür, mən xoşbəxtəm dedi. Azad deyildi, okey, xoşbəxt ola bilərdi bəlkə də. Kişilər neynədi? Yaradıcılıqla məşğul oldu. Kişilər neynədi? Getdi yüksək vəzifələrə düzəldi. Kişilər neynədi? Önə getdi. Həmişə bu dəqiqə kapitalizm dövründə 95% əsas kapital kişilərin əlində cəmlənib. Qadınlar isə həmişə istismara məruz qaldı. Orta əsrlərdə qadınlar, məsələn, İngiltərənin kraliçası olub. Rusiyada imperatorluq olub. Barmaqla sayılacaq qədər az adamlar. Siz mənə 100 dənə qadın yazar adı deyin, zəhmət olmasın. 100 dənə deyə bilərsiniz, amma mən sizə 100 dənə yox, 1000 dənə Azərbaycan yox. Əgər insanın kişi adı varsa, Əsil xanım, onu heç kim boğa bilməz. Deyil, doğurlar. O evdə çağlayan bir vaxtdır, evdə oturub yazacaq. Məsələn, qadının yaradcılıq istəyi var, azadlığı var və oturur yazır və bu əsərləri yayılır. Ona kim mane ola bilər? Və mənə bir şey maraqlıdır. Mənim orada plakat açmağım niyə? Əgər bu mənasız bir şeydirsə, niyə bunun üstündən ötüb keçmədiniz? Çünki sizin özünüz də bilirsiniz ki, mən bu dəqiqə sizin o mental dəyərləri pozuram. Onun uşaqlarda baxır. Bu uşaqlar mənə örnək götürəcək. Özünüz də çox yaxşı. Mən uşaqsın sizə örnək götürə bilməz. Çünki mən onu elə tərbiyə edirəm ki, o heç zaman kənar təsir altına düşüb örnək götürə bilməz. Bir vaxt bizimlə haqqı. Siz azadlıq istəyirsiniz. Məsələn, azadlığı başqa cür istəmək olar da. Mən feministəm, azadlığı necə istəyəcəyimi sizdən soruşmuram axı. Bu mənim işimdir. Mən necə istəyərəm, elə istəyərəm. Siz də gedin, siz necə istəyirsinizsə, elə istəyin azadlığı. Başqa tərəfdən digər tərəfdən. Azadlığı, mən elə istəyirəm, belə eləyəm. Mən bilirəm ki, siz azadlığı istəyindəsiniz. Zətən mən azadəmi. Məsələn, o plakatda, siz təsəvvüzə gətirin ki, ikra hissi yaratmışsınız da hamıya ki, məsəl üçün... Və çox xoşbəxtim.
Mən belə xanımla, belə qızla açıq heç bir yerdə əyləşmək də istəmirəm. Əgər Azərbaycan qızı özünü o şuar o yazılıb, o plakatda o şuarlar yazılıb, çox əxlaqcasına, çox tərbiyəcəsinə, çox aşağı səviyyədə ifadələr orada işlədilib. Və deyir ki, mən xoşbəxtəm. Məgər insan hansısa, yəni millərlə, milyonlarla, milyardlarla insanın qəbul etməyəcəyi siz o fikri orada işlədirsiniz və deyirsiniz ki, mən xoşbəxtəm. Bu xoşbəxtlikdirmi? Hə? Siz hansısa maraqlı bir şey qoyun, hansısa bir nailiyyətinizi, hansısa bir uğurunuzu qoyun ortaya, deyin mən xoşbəxtəm. Necə yəni, siz orada yazırsınız ki, bu mənimdir, verirəm. Bu xoşbəxtlikdirmi, Aysel xanım? Xanım, mən orada demirəm, yenə axırıncı dəfə deyəcəm ki, bu plakatı axırıncı dəfə izah edəm, sonra da nə başa düşürsünüz, başa düşün, xahiş edəm. Orada mən demirəm, gündə birinə verirəm, elə birinin qaşı gözü xoşuma gəldi, gedib ona verirəm. Mən deyirəm ki, ata-anası tərəfindən evləndirilən, erkən nikahı gedən qadınlar istəmədikləri adamlara verirlər. Deyirəm ki, onların vaginalarından əl çəkin, istədiklərindən evlənsinlər, istədiklərindən sevgili olsunlar, istədikləri vaxt istədiyi adama versinlər, məcbur ərə gedib o həmin adama verməsinlər. Budur, mən demirəm ki, gündə mən birinə verirəm, versən də verərəm, o mənim şəxsi işimdir. Baxın, onu da ən çox da regionlarda deyirsiniz ki, bu hallar olur da, məcburi evləndirmələr, erkən nikahlar və s. İndi rayonda ucqar bir kənddə yaşayan bir adam nə başa düşsün ki, o plakatda siz alt məyana nə demək mesaj verdiniz? Mən bəsiz bir dəfə yazmışam da. Siz ki, erkən nikahlara son, qadını zorla, qızları zorla ərə verir. O qədər diqqət çəkməyəcəkdim. Ədəbi formada yazsanız, kənd adamı daha başa düşər. Demək ki, mən kimi istəyirəm, verirəm. O daha da öz qızını bundan sonra biləsiniz ki, Aysel xanım, mən də düşünürəm də, mənim fikrimdə. Təbii ki, mən aparıcı olaraq tərəflərə öz fikrimi əsla zorla təlqin eləməyə, yeritmə fikrim yoxdur. Sadəcə fikrimi deyim ki, yəni bundan sonra daha da, bilirsiniz necə, o ailələr qızlarını qoruyacaqlar. Daha da internetə bəlkə çıxışlarını məhdudlaşdıracaqlar, daha da onları qapalıb saxlamağa çalışacaqlar ki, ay, belə bir şeylər var, qız gedər birdən onlara qoşular, daha da bir yabr olaraq. Yəni, bax, bu cür eləməklə siz... Xanım, bu dəqiqə kəndlərdə çox dibində bilirsiniz nə hoqqalardan çıxırlar. Elə ən zibil baş verən yer kəndlərdir də, heç kim heç kimi qoruya bilməz. O qadınlar gələcək, universitə girəcək burada. İstədiklərini nə eləyəcəklər? Qoyacaq, niyə qoymur? Atlar, bir 15-16 yaşında bir qıza vaxtından əvvəldə nigaha salmaq istəyirlər, ərə vermək istəyirlər, filan. Və sizi tapıb müraciət edir ki, Aysel xanım, mənə kömək et. Bax, nə kömək edəcəksiniz bu 16 yaşında qıza? Mən o qədər qadınlarınıza kömək eləmişəm. Necə edəcəksiniz? Evdən qaçıb gələn xanımlar var, mənə sığınan xanımlar var. Mən onları işlə təmin eləmişəm, evlə təmin eləmişəm, onları qorumuşam. Mən demirəm, yanıma gələn xanım aparıb deyəcəm ki, get seç, oğlan seç kimi istəyirsən ver. Siz niyə bu qədər primitiv fikirləşdiniz? Primitiv fikirləşmir. Mənim primitiv fikirləşmir. Biz sizin dediyinizdən çıxış eləyərək. Siz mənim dediyimi tamamilə fərqli deyirsiniz. Sizin 23 yaşınız var, sizin eviniz haradadır ki, bax, burada baxacaqlar, baxırlar, 15-16 yaşında qız, 17 yaşında qız, 18, az yaşlılar. Onlar deyəcək ki, bir Aysel var, feminist xanımdır, böyük bir təşkilat yaradıb, bizə ev verəcək. Mən səhəm üçün, indi onlar... Kimisə yana yerəşdirəm. Xanım, onlar kətdə yaşayırdı, onlar bilmir, onlar elə bilər ki, siz dediniz ki, o kətdəkilər heç nə bilmir, filan. Demədini, heç nə bilmir. Dedim ki, kənddə belə çol diblərində o qədər hadisə baş verir. Yəni, qoruya bilsələr, kənddə qoruyadır. Başıya gələndən sonra bizə qoşulacaqlar, heç kim olan qarşı. Sizi axtarırlar Facebookdan, sosial şəbəkədən tapıblar və deyirlər, Aysel xanım, bizə kömək et. Bax, siz o xanıma 23 yaşında Aysel, onu harada yerəşdirəcəksiniz? Xanım, yerəşdirəcəm, neyə yerəşdirməm? Gəlsinlər, mən burada müraciət edəm, evində şiddət görən. Bəli. Gəlib bura təhsil almaq istəyən. Bəli. Nə bilimi, atasından, anasından, bunu ictimailəşdirməyəsən, hamı mənə müraciət edəcək. Əlaqə nömrənizi deyim, bu dəqiqə. Mehriban xanım var, Zeynalova, olsa sığınacaqda yer yoxdur. Yönəlsin sizə də onları. Kəmalə xanım Ağazadə var. Yer yoxdur sığınacaqda. Xanım, mən belə gətirirəm. Siz belə çağırış etməyin. Aysel xanım, belə çağırış etməyin. Xanım, niyə çağırış eləmirəm? Mən dedim sözlə apasın. Siz elə asan çağırış edirsiniz ki, mən düşünürəm ki, sabah mən də evdən çıxıb, gəlim sizlə bir yerdə yaşayım. Gəlin, xanım, gəlin. Axı, siz o dediyiniz nəməliniz üst-üstə düşmür, sizin haradadır eviniz, işiniz. Mənə hansı işlə təmin edəcəksiniz? Xanım, mən sizi yaşda bilmirəm, amma 17-18 yaşında bir qızı işlə təmin eləmək daha asandır. Gedirim markedə, o qədər mənim həyatda ən böyük kapitalım dostdur, insan kapitalıdır. Mənim istənilən kütlədən dostlarım var ki, onlar mənə də, yanımdakı insanda maddi demirəm, ha, dünən bir sözdə çıxmışdı ki, gəl biz qrant alırıq, hətta biri yazmışdı, ICA qrant almaqdan kökəlib.
Yəni bu hələ kök alındı. Bəli. Biri də yazmışdı ki, Aysel polisə işləyir, hər çox təpiklənən mən idim yerdə. Yəni ki, mən demirəm, mən o qız bura gəlsin, mən ona ev verirəm şəhərin mərkəzində. Nə bilim, gedib vəkil köməkçisi olacaq o bu. O qız bura gələr, nə qədər nə elədiyim kimi. Dostlarımla oturaram, məsləhətləşərik, budur, budur, budur. Bu qız aparıb marketdə satıcı və yaxud da universitetə getmək istəyir, diplom işi var, onu həll eləmək. Mənim yanımda qalar bir müddət. Sonra öz ayağı üstünə durandan sonra, normal bir iş tapandan sonra özü qızlarla başqa qızlarla kiraya çıxar. Zaten sizin ən azından 2-3 nazik dostunuz olmalıdır ki, o qadınlara, o qızlara dəstək olasınız. Siz elə asan, elə asan izah edirsiniz. Ama gəlsin, biz onu markete şey düzəldək. Böyle çok asan. Demirəm, durun bu dəqiqə. Sizin ağzından 3 gün sizə dəstək nazir olmalıdır ki, sizin xanım, sizə bir şey danışım onda, olan bir şey danışım. Bir xanım var idi, Sumqayıtdan mənə yazdı ki, mən qaçıb gələrəm, qalmağa yerim yoxdur. Onda mənim neçə yaş 2016-cı il idi. Dedim gəl, gəldi bura. Sizin onda neçə yaşınız var idi? Çox az idi 2016-cı il. Bəli, siz o vaxtdan hələ o vaxtı güclü qız olmuş. Buyurun. Nəysə, gəldi bura, mən onu apardım dostlarımın yanına qoydum və sonra onun atası ilə iletişimə keçdim ki, bu qız nə eləmək istəyir? Dedi, təhsil almaq istəyir, biz qoymuruq. Amma peşmanıq. Atası gəldi, oturdu, danışdı adam balası kimi. Birbirimizi başa düşdük. O qızı göndərdilər Türkiyədə təhsil almağa. O qız getdi təhsilini aldı mənim sayəmdə və yaxud da mənim dostlarımın sayəsində cəmiyyəti yararlı evlənməyən təhsil almış, yəni istəmədə yalanan evlənməyən təhsil almış bir qadın çıxdı ortalığa, gəldi. Bu dəqiqədə öz işində gücündədir. Nə o gedib başqa işlərlə məşğul olmadı, nə bilimi, atası ilə düşmən olmadı, nə də ki, mən onu evlən təminləməli bir şey, amma əlimdən nə gəldisə onu elədim və o qadın xoşbəxt oldu. Bu praktikada milyonda bir olan idi hadisələrə, deyil mi? 6 yaşında bu onu belə doğrudan böyük bir möcüzə deyir, doğrudan 16 yaşında. Bəs, mən 16 yaşında, mən 19 yaşında. 19 yaşında siz, əgər bir orta yaşlı bir kişilə söhbət aparmağı bacarmışsa, o sizi başa düşdü mü? Başa düşdü ki, qız getdi, oxudu falan. Biz siz düşünmürsünüz ki, sizin bu hərəkətləriniz, bax bu cür deyirsiniz ki, elə belə, biz tələblərimiz var və s. Bu məsuliyyət, öz məsuliyyətinizi nədə görürsünüz cəmiyyət qarşısında? Mənim cəmiyyət qarşısında heç bir məsuliyyətim yoxdur. Mənim sadəcə siz vətəndaşsınız, istəsəz də, istəməsəz də mənəvi və hüquqi məsuliyyətiniz var. Aha. Mənim sadəcə olaraq evdə iki pişiyimə qarşı məsuliyyətim var ki, onda mənim suyum verirəm. Aha. Bir də ki, gələcək nəsillərə qarşı məsuliyyətim var ki, mən bu gündən onlara gələcəyin Avropasını yaradacağam. Sizcə Avropada elə bilirsiniz feminist olmaq Avropalı olmaqdır? Xeyr, feministlər olmaq deyil. Feminist olmaq. Gələcəkdə mən demirəm Avropanın budur, odur. Avropada da problemlər var ki, feministlər çıxırlar, daha da radikal çıxırlar. Feminlər çıxırlar yarımçıq şəkildə. O Ukraynadakı bəli, feminlər çıxırlar. Amma mən sizə deyim, bax Avropada verişimiz sona yaxınlaşır, çox qısa deyim fikirlərimi. Bu feminizm necə meydana gəlib? İnkvizisiya var idi, qadınları gilyotinə göndərirdilər, müəyyən məsələlər ucubatından yandırırlar tonqalda. Feminizm həmin orada, bax tarixi bir şəraitdə yaranmış bir ideologiyadır, meydana çıxıb o zərurətdə. Və Fransa Burja İnqilabı, Amerikada müstəqillik müharibəsi və s. həmin dövrdə artıq iki feministlər başlayıblar, elmi cəhətdən fikirlərini yazıblar, izah ediblər və s. Bax, bugünkü Azərbaycanda 21-ci əsr milli mənəvi dəyərlərlə belə deyək də, köklənmiş idarə olunan bir ölkədə. Feminizmin nə qədər əsası var, nə qədər sosial bazası var, nə qədər şansı var yayılmağa və bunu siz bax, necə görürsünüz? Xanım, hal-hazırda... Qondarma bir ideyanı, ideologiya açığın deyək də, nə mənə də, o həmin ərazi, elə bilin ki, bir güldür, bir bitkidir, o həmin torpaqda, həmin coğrafiyada başlayır çiçəklənməyə, böyür. Onu qopardıb gətirib burada dipçəyə bastırmaqla o yaşayacaq sizcə? Mən qısa bir şey deyim. Aha. 2016-cı ildə mən feminizmə başlamışam. Hı-hı. Onda hələ Facebookda. Yəni mən dünənki plakatla məşhur olmamışam. Təbii ki, plakat bir yəni nümunədir. 2016-cı ildən başlamışam. Onda hələ sayılıb seçən 2 dənə feminist var idi. Onlardan birində, biri Fidan Nazar idi, biri mən idim adı çəkilən. İndi Fidan xanım Avropadadır. Nəysə, bu mən sonra fəaliyyəti bir müddət dayandırdım. İndi təzədən qayıtmışam. Təzədən öz, belə deyim, gücümü götürürəm və inanın ki, nə qədər mənə anti çıxsa da, feministlərə anti çıxsa da, biz bir-birimizə, bizim içimizdə olan birik. Heç əsbədə müxalifətində yoxdur. Ki, onlar Dubinkanın yanından polisin əlindən uşağı ala bilmirlər, amma biz dünən mənə bir dənə hücum uşağı götürək, sözümdən polisi itəliyib, uşağı götürüb qaçırtdıq. Qoymadım onu. Polis sizə daha xadım olduğunuza görə humanist davranır bəncə. Başın yarıqlar cəmatın, qolun qırıqlar birini, mənim bədən püskülədir, humanizm deyildir. Sadəcə o kameraya görsən, ASTV-nin ekrandan baxmayın, nə xanım hər şeyə. Görünən başqa şeydir, bizim orada yaşayan. Mən yox, biz ASTV yox, elə müstəqil jurnalistlərin də çəkilişlərini baxmışıq. Üstümüzdən keçiblər. Elə bizim öz jurnalistlərimiz də çəkib, kanalın üçün jurnalistləri çəkiblər. Üstümüz
sizdən kesirlər. Düşünürəm deyə bilərəm. Hə, baxım sizin hardadır Aysel xanım? Kamera göstərmir. Yox, mən altdan çox başqa şeylər var, görə bilməyəcəksiniz. Ama yok, maşallah cumrasınız. Yani hiç de öyle oxşamırsınız, maşallah. Yaxşısınız. Sizin canınız bərkiyibdir, maşallah. Bize belə bir feminist kızlar lazım deyil, kadınlar lazım deyil. Biz eğer kişiden azadlık istəyiriksə, bunu... Biz kişiden azadlık istəmirik. Biz eğer... Azadın məhv olmasını, feminizmin yaşamağını, mən özüm azad olmasam. Kişi kimdir mən ondan azad olsam? Kişi de bir genderdir, mən de bir genderim. Xanım, mən kişiden ona çıxıb, mən kişiden azad olmasam. Siz demirsiniz ki... Siz en sert bir şey deyirsiniz. Siz demirsiniz ki, ata kızın zorla ərə verir, ata ər arvadını qoymur işləməyə, inkişaf eləyə bilmir resmini. Yəni, məhv olmalıdır. Kişi hegemonluğu məhv olmalıdır. Mən gedib ona demirəm, xahiş edirəm, nə olar, sən mənə azadlıq ver. Deyirəm ki, mən səni məhv eləyəcəm. Patriarkat sistemi məhv eləyəcəm. Bəs orada bir var deyə, bax, yazıldığı üçün deyirəm ki, məmələrə azadlıq. Aha. Bax, bu nə demək idi? Bu çox adam bunu anlamadı ki, bu nə demək idi? Vəfa xanım iştirak edib qazandı. Vəfa xanımın plakatı idi. Yəni, bütün qadın orqanlarının orada adı çəkilirdi. Vəfa xanım demək istəyirdi ki, seçkilərdə bizim bəzi üzrənat müəllimələrimiz bülleteni soğurdular liftçilərinə, buz qalterlərinə soğurdular. Bu da demək istəyir ki, gəlin bu buz qalterlər çıxartsınlar ki, məmələr azad olsun ki, o bülletinlər ora soğa bilməsinlər. Bu qədər dərin mənalı plakatları bizim Azərbaycan cəmiyyəti təbii ki, qəbul edilməz. Amma biz nə edəcəyik? Yolumuzdan dönməyəcəyik. Bundan sonra mən motivasiya o qədər aldım ki, bundan sonra mən hər ay tək başına belə olsa və yaxud da öz dəstəmizə bir yerdə belə olsa tez-tez meeting edəcəyik. İldə bir dəfə eləməklə görürük ki, sonra yaddan çıxırıq. Amma hər ay eləsək, onda gözümüz alışacaq, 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 bu ay biləşəcək. Siz elə düşünürsünüz ki, hər ay eləməklə min illiklərlə formalaşmış adət ənənələrimizi siz məhv edə biləcəksiniz. Azlıqlar da, cins azlıqlar da sizin kimi düşünürdü. Onlar həmişə deyirdi ki, biz Targovda çox görünməliyik, biz kişilərlə münasibətdə çox olmalıyıq, biz sosial şəbəkədə çox olmalıyıq, bizim ən qədər dostumuz olmalıdır. Bir gündə 10 kişilə seks yapmalıyıq, türlər demiş ki, etməliyik ki, yaddan çıxmayaq, düzdür? Görürsünüz, yenə də onları qəbul etmədilər. Yenə də biz indi cinsi azlıqları yenə də görəndə biz... Deyilsin onları və mənim də vecmə deyilsin, siz mənə qəbul etsin, yox. Mən siz yalvarmamış, siz mənə qəbul etsin. Eləməyin, yaxşı, su. Bilirsiniz necədir? Məsələ sana səfradan getmir, söhbət cəmiyyətdən gedir. Cəmiyyətdən gedir. Siz deyirsiniz ki, görürsünüz, adi, siz jurnalistlə, aparıcıla, yəni televiziyada izləyicilərlə danışmaq sizdə o qaydana, qayda, o mədəniyə. Yox, səsimizin yüksəlməyinə qədər, belə ironiya söz soxmaqlarına qədər, hətta jurnalist tərəfsiz olmalıdır xanım. Amma sizin çox gözəl tərəfiniz də var. Burada bildiriniz də. Mən tərəfsizəm, amma cəmiyyətin əksəriyyətinin fikrini sizə çatdırmağa borcluyam. Çünki sosial şəbəkələrdə bizim millətimizin, milli dəyərlərimizin, yəni yox, bizim əksər insanların buna münasibətini mən sizə çatdırmalıyam. Siz də bunu dözümlü yanaşmalısınız. Çünki, mən dözümlüyəm, hə? Bəs onda səbirli olun. Əksəriyyət sizi qəbul eləmir. Bunu mən deyirəm. Gedin sosial şəbəkələrə baxın, tanıdığınız insanlardan soruşun. Bak, küçəyə çıxın, bir 100 nəfərdən sorğu keçirdi. Görün sizin o plakatlara münasibət necədir. Mən onu çatdırmağa borcluyam. Çünki siz cəmiyyətə çağırış eləyirsinizsə, əks sədanı da eşitməlisiniz. Eşitməyi bacarmalısınız. Və istəyirsiniz sizin hərəkət uğur qazansın, tamamdır. Amma siz inandırmağa çalışın. Mən heç kimi tanımıram, eşitmirəm deyə. Daha gözəl miting elədik. O, siyasi bir şeydir. Axıra qədər çatdırdı. Və bu gün kimlərsə məndən pis və ya yaxşı danışsa, başqa plakatlar da var idi orada. Nəyə görə? Bax, orada elinə açılmış plakat da var idi. Amma mənim plakatım onun çocuğunu qoydu. Niyə? Mən buna təəssüf edirəm. Çünki bir dənə vagina sözü yazmışdı ona görə. Çünki bizim insanların beyni ancaq 18+. Yox, 18+. Mən sonra plakatım cırlarından sonra siz gedin axıra qədər baxın. Mən başladım qışqırmağa ki, mən Elina üçün buradayım, mən Nərmin üçün buradayım. Bilirsiniz, orada seçki saxtakarlığı məsələsi, Elina və s. Yəni bu feminizmin tamamilə başqa-başqa siz öz o zərərli, mən indi deyəcəm. Bəli. Tərəf keçdiyi eləyir. Amma, yəni deyirəm, Azərbaycan cəmiyyətinin əksəriyyətinin fikri budur da. Bax, budur. Onlar düşünür ki, çoxluq düşünür ki, zərərlidir. Və o zərərlilərə bir neçə duyğu sömürüsü deyirlər də, insanların duyğularının həssas yerindən olan məsələlər qaldırmaqla, qatmaqla onu zərərsiz və humanist bir ideya kimi çalışırsınız göstərmək. Amma bir şey deyim, mən bir söz deyim, siz də deyərsiniz, əhmət olmasa. Demək, mənim məsələn dostlarım var, tanışlarım ki, yaşayırlar Avropa ölkələrində, özüm də olmuşam dəfələrlə. Feminizmin hara qədər getmək olar? Ən sonda gedirlər və çox müstəqil olurlar, biz qadınıq da belə. Və onlar tənha qalırlar bir gün, göz yaşları içərisində və psixoloqlara gedirlər. Çünki
sevgi yox, ailə yox. Siz cavansız və gözəlsiniz. Bu yaşınızda siz ola bilər sizə maraq çoxdur. Siz öz istədiyinizi reallaşdıra bilərsiniz də. Amma bir müəyyən yaş dövründən sonra insan artıq cəlb edici olmur, gözəlliyini itirir, tənha qalır həyatda. Artıq o istədiyinə verə bilmir. Xoşuna gələnə də verə bilmir. Onu çünki istəyən olmur, alan olmur və qalır tənha. Mən də ən axırda həyatımı öz üsyanımdan elə bir şəkildə bitirəcəm gələcəkdə. Ondan sonra amma mən də indi necə feminin davamçıları var? Məndən sonra da mənim davamçılarım olacaq. Hələ ona lap çox var, o heç. Xeyr. Xanım, o xanım intihar elədi. Mən də belə bitirəcəm və öz ideyanızı təqdim edirsiniz. Başqası da bəs yazıq deyil? Xanım, 50 yaşından çox mən feminizmə görə eləməyəcəm. 50 yaşından sonra mən yaşamaq istəmirəm. İstəmirəm üzüm gözüm qırışsın, yararsız olum. Nə vaxtsa yararsız olanda öz həyatımı özüm son vermək istəyirəm. Yəni ki, istəmirəm ki, kiməsə möhtac olum. Bunun feminizə aidiyyəti yoxdur. Mən feminiz olmayanda uşaq da olanda belə fikirləşirəm. Bir də sizə bir söz deyim. Bayaq dediniz ki, cəmiyyət tərəfindən siz çoxluq tərəfindən qəbul olunmursunuz. Hipatiya deyilən bir kino var. Mən burada tövsiyə eləm, baxın, orada bir qadın var, yəni orta əsrlərdəndir və hətta keçmiş əsrlərdən daha da və o qadın ilk dəfə dünyanın yuvarlaq şəkildə olmağı, günəşin onun ətrafında, günəşin ətrafına dönməyin, ayın dünyanın ətrafında dönməyini isbat eləmiş, bu qədər şey isbat eləmiş bir qadındır. Axırda hamı onu daşdır ki, sən şeytansan, sən kafirsən, onu asırlar. Əsrlər keçir, sonra bir dənə kişi deyir ki, bu belədir, onu da eləyirlər. Yəni, burada mən kişiyə də qadındır. Aha, yandırdı. Onu da yandırdılar. Amma ilk dəfə qadın, yəni bunları dedi, ondan sonra xeyr, xeyr, reallıqda olmuş hadisələr əsasında. Elimdə deyir ki, bu Kopernikin və Bruno deyib. Ondan sonra siz deyirsiniz, cəmiyyət sizi qəbul eləmir. Cəmiyyətin mənə qəbul eləmir, Hipatiyanı da qəbul eləmədir. Amma Hipatiya düz deyirdi. Məni də siz indi qəbul eləmirsiniz. Əsrlər sonra qəbul eləyənlər çıxacaq. Və bizim adımız, bizim bu dünənki hərəkatımız tarixə düşəcək, düşəcək. Nəsə də başlayıb hərəkat. Artıq 21-ci əsrdir. 400 ildə feminizmin nə qədər tərəfdarı yığılıb? Çox az. Ona görə hər qurur yürüyüşündə Türkiyədə qarşısı kəsilməyəcək bir ordu çıxır. Norveçdə ən əhalisinin yaxşı yaşama səviyyəsi yüksək yerlərdə dünən oğlanlar, feministlər dünən Norveçdə çıxartdılar reklam ki, bu menstruasiya pedləri, regl pedləri kişi bunu çıxartdı, ha, oğlan, yəni gender olaraq kişi olan bir şəxs. Ki, bu pulsuz olsun qadınlar üçün Norveçdə. Bunu Norveçdə edir. Bizimkilər dünən mənə deyirlər ki, feminizm bu deyil. Sən mənə feminizm öyrədəsən, mən feminizmi oxumuşam, mən feminizm içində olmuşam, mübarizəsini aparmışam. Feminizm nədir? Mən niyə sən dediyim pankart yazmalım? Mən feminizm əxlaqsızlıqdır, əxlaqsızlığı təbliğ eləmişəm həmişə. Bunu eləyəcəm, istədiyimə də çatacağam. Budur, istəyirsiniz mən? Belə baxın. Əxlaqsızlıqdır, etiraf edirsiniz bunu. Biz əxlaq qanunlarının, baxaq dedim ki, biz onlara zid hərəkət, yəni onları qəbul eləmirik. Biz əxlaq qanunlarının kapitalizmin. Əxlaq nədir? Deyir ki, qadın bunu eləsin, onu eləsin. Biz onları qəbul eləmiriksə, deməli, kapitalizmin və feodalizmin. Keçib də, yəni neft bumu oldu və s. sonra o proses dayandı. Biz kapitalist dəyərlərində olmamışıq, axı. Bax, bizim şəxsən mənəvi dəyərimiz. Olsun feodalizm, olsun sosializm. Fərqi yoxdur da, hansısa bir izm. İndiyənə qədər olan heç bir izm. İndiyənə qədər siyasəti də olan heç bir izmin əxlaqını... Aha, verilişimizin sonudur, onda qısaca. Aysel xanım, siz deyirsiniz ki, cəmiyyətdə nə baş verir, versin. Özə çox qəribə ifadə işlədirsiniz. Yəni, onun mənə heç bir adiyyəti yoxdur. Yadınızda saxlayın ki, bugün, bax, mən sizə fikir verirəm, elə hey yazırsınız. Bu qələmi sizə cəmiyyət verib. Bax, bu ağ vərəqdir, onu da sizə cəmiyyət verib. Və orada nə yazırsınızsa, onu da cəmiyyət verib sizə. Siz buna görə bu cəmiyyətə təşəkkür etməlisiniz. Amma siz cəmiyyəti bəyənmirsiniz. Görürsünüz ki, gələcəyinizi 50 yaşına qədər görürsünüz. Amma insanlar var ki, onlar deyir ki, mən 90 yaşımda da cəmiyyətim üçün nəsə edəcəm, 100 yaşımda da. Çünki siz bilirsiniz ki, bu feminizm puçdur, boşdur. Mən? Bəli. Mən belə bir şey bilsəm, niyə söyləyim? Bəs niyə görə deyirsiniz, mən 50 yaşından sonra mən qabağı görmürəm, heç nə görmürəm. Mən qırışacam, qırışmam istəmirəm. Bəs nə edəcəksiniz? Bəs nə edəcəksiniz qırışanda? Qırışanda özümü öldürəcəm, ölmək istəyirəm. Bax, görürsünüz ki, boşdur da, boş görürsünüz feminizm sonu. Nə, axıra verə özüm. Niyə öldürürsünüz ki? İnkişaf elətdirin, dünyaya yayılır. Qırışacam axı. Nə olsun qırışacaqsın? Plastik əməliyyatlar var. O qədər görür. Yaxşı xanım, mən sizə görə intihar eləməyəcəm. Görürsünüz axı, siz sonu puç görürsünüz, ölümü görürsünüz. Az intihar, Allahın verdiyi ömrü gözəl yaşamaq lazımdır, dəyərli yaşamaq lazımdır. Ona görə də gəlin elə verilişimizi buradaca bitirək. Biz tamaşaçılarımızın... Buyurun. Məhv olsun patriarxat, yaşasın feminizm. Bitti.